Ermənistandan silahlar. Rusiyanın sülhməramlı qüvvələrinin nəzarətində olan ərazilərə Ermənistandan silahlar və hərbçilər göndərilə bilməz. Bu, 10 noyabr üç tərəfli bəyanatına ziddir. Təəssüf ki, bu günə qədər davam edir. Biz bir neçə dəfə şifahi qaydada öz iradlarımızı bildirmişik. Ancaq bunun nəticəsi olmadı. Ona görə biz rəsmi qaydada bunu bildirdik. Bu barədə Azərbaycan Prezidenti İlham Əliyev CNN Türk Televiziyasının müxbirinə müsahibəsində Laçın dəhlizi ilə bağlı bəzi iddialara münasibət bildirərkən deyib. Siz Şuşada olarkən Laçın dəhlizini görə bilərsiniz. Orada bir yer var, yuxarıdan bütün avtomobillər görünür. Oradan məsafə bəlkə də 10 metrdir. Bizim orada təbii ki texniki vasitələrimiz və kameralarımız var. Biz Laçın dəhlizi ilə Rusiya sülhməramlı qüvvələrinin nəzarətində olan bölgələrdə baş verən hadisələri də izləyirik. Xankəndiyə gedən avtomobillərin sayını dəqiqliyi ilə bilirik. Bu yaxınlarda bizim mətbuatda bu məsələ ilə bağlı açıqlama verildi. O cümlədən göstərildi ki, son bir ay ərzində iyulun 11-dən avqustun 8-nə dək təqribən 5000-ə yaxın insan Xankəndidən Ermənistana tərəf getdi və qayıtmadı. Yəni, oradan 20 min insan çıxdı və 15 min insan oraya girdi. Deməli, biz insanların sayına qədər bilirik. Təbii ki, buna son qoyulmalıdır. Çünki bunun heç bir məntiqə əsası yoxdur. Nədir? Ermənistan yeni müharibəyə mi hazırlaşır? Əgər belədirsə, onda biz qabaqlayıcı tədbirlər görəcəyik. Mən bunu demişdim və bir daha demək istəyirəm. Əgər yenə də erməni faşizmi baş qaldırmağa cəhd belə göstərsə, biz onun başını bir daha əzəcəyik. İkinci Qarabağ müharibəsindəki məğlubiyyət onlar üçün dərs olmalıdır, deyə Prezident İlham Əliyev bildirib. Ermənistan Dışişləri Bakanı Laçın koridorundakı askerleri Qarabağ'a gönderiyor şeklinde bir iddia var. Bu iddia doğru mudur? Elbette bu maalesef doğrudur ve bunu biz bu yakınlarda tespit ettik. Ve bizim Müdafiye Nazirliği, yani Savunma Bakanlığı birkaç gün bundan önce resmi açıklama verdi ki buna son koyulsun. Ve Rusya'nın barışçıl güvvelerin kontrolünde olan arazilere Ermənistandan silahlar ve hərbiçilər gönderilebilmez. Bu 10 Kasım üç tərəfli bəyanatına ziddir. Ve maalesef bugüne kadar devam edir. Biz kaç defa şifahi qaydada öz iradlarımızı bildirmiştik. Ancak bunun nəticəsi olmadı. Ona göre resmi qaydada biz bunu bildirdik.